Onun için bizə sifariş eliblər, buyurublar, əgər siz çörək versiniz, həyatınıza bərəkət gələr. İmam Həsən Müştəba aleyhissalamın kərəm süfrəsi ki, açılardı, cəmaat yığıb gətirə süfrənin başında. Heç kəsə tanımazdı İmam Həsən Müştəba aleyhissalam. Bu bərəkət gətirərdi həyata və bundan insan ləzzət alır. Və çox gözəldir ki, neçə saat bizim ruzumuzdan bərəkəti aparar. Bu nöqtəyə icazə verirsən, işarə ərz edeyim. Bərəkət gətirən çoxdur. Məsələn, onlardan ki, bizim həyatımıza bərəkət gətirər, ərz elədim, onlardan biri Silə-i Rəhimdir. Silə-i Rəhim eləsək, bərəkət gətirər zindəyik. Cəmaata yaxşılıq eləyək, ailəmizə yaxşılıq eləyək. Həzrət burada qız uşaqlarınız olsa, onlara nə qədər məhəbbətiniz olsa, Allah həyatınıza bərəkət gətirir. Yenə də deyirəm, bərəkət adam vardır ki, varı, dövləti çoxdur, amma həyatında ləzzət yoxdur. Adam var, prezent idi, şahdır. Kənardakılar baxımda deyirlər, xoş halına. Hamız adı yeyir da, hamız adından dolanır. Amma onun bir dənə ürəyində qüssəsi vardı. Deyir Allah, mən bu şahlığımı alsıram, mən gelib fəhləlik eləyə bilirəm. Onun qüssəsi nə qədər yedirdirlər, onların hamısını beynindən aparır. Üzr istəyirəm, burada bir misal verim. Şahlardan biri vəziri çağırdı. Vəzirə dedi ki, neçə dənə quzu verdi bu vəzirə. Dedi, bunları apararsan, bir ay ya 40 gün bunlara yaxşı yemək verəcəksən yiyələr, amma bunlar nə gərək kökələlər, nə arıqlayalar. Kökəlsələ də, deyərəm bilə oturmaya salarlar, arıqlasalar. Vəzir gəldi, baş tapırdı neynəsə. Bir qoca kişini gördü, o qoca kişi deyə, qardaş, mən bilirəm neynə. Sən elə bunlara yemək verəyəsinlər. Məmur da gəldi, əskər də gəlib baxırdı, nazir baxırdı ki, görə yemək verir yox, görə bəli. Deyirdi, sübdən axşam bunlara yemək verəyəsinlər, axşam çox bağışlayın. Bir qurt balasını gətcə bu quzulara görsət, elə bu quzular qurt balasını görüblər, yediklərinin hamısını əridərlər, qorxma. Elə o cür də oldu. Cəmaat baxır, birini deyir, varı var, devləti var, vəzirdir, vəkildir, yox ey. Onun ürəyinin dərdi qurt balası kimindir. Onu görəndə hər nə var tökür. Biz həmçə nigarandır ki, bu əlimdəki vəzifə, məqam, namazı gələcək. Odur ki, istəyək bizim bərəkətimiz, həyatımızda bərəkət olsun, Həzrət burada aza razı olun. Allah bölənə razı ol. Bağışlayın. Və nə qədər gözəldir. Həzrət burada Allah bölən sizə görüşdür. Heç vaxt siz onun açıqlığına baxmayın. O hədiyəni verənə baxın. Sizin ruzularınız Allah tərəfindən sizə hədiyyədir. Bəzi işlər var bizim həyatımızdan. Ruzularımızın bərəkətini aparar. Ruzumuzun ki, bərəkəti getdi, oğlumuzun ləzzətini bilmərik. Qızımızın ləzzətini bilmərik. Qohumumuzun ləzzətini bilmərik. Cəmaatla ömrümüzə ləzzət bilmərik. Fəqət, hər nə var, fəqət dünyanı görürük. Yəni, əgər bu maşınım yaxşı olsaydı da bəsimdir. Dünyada o qədər maşındır ki, dəmirdir. Rəngin əvəz elə tamamı üçün deyilsin, o burası olsun. Ha, elə evimi buradan aparsaydım, ora yaxşıydı. 80 il, 90 il burada yaşar, elə ev əvəz elər. Heç bir dəfə deməz ki, mən özümü əvəz eləyirəm. Niyə mən ev əvəz eləyirəm? Və heyf olsun ki, şahat bunu bir dəfə verilişlərimizə ərz elədin. Mənim gözümün işığı qədim. Qədim ki, biz deyirəm, məsələn, 50 il bundan qabaq. Şahat əlan da bəzi yerlərdə olar. Cəmaatın kiçik damı vardı. Qərə, qurumlu, toz torpaqlı damı vardı. Amma böyük insanlar yaşayırdılar orada. Qəlbləri geniş idi. Bərəkətli insanlar yaşayırdı orada. Əgər 200 ölü, 100 ölü bir cəmaat olsaydı, onun yetim qalanının fikrində olurdu. Onun yoxsulunun fikrində olurdu. Yəni, sürfəsin açanda o kət qədər açırdı. Baba, biz de eləyə bilirik, famil qədər ilə süfrəmiz açaq. Bu, bizim həyatımıza bərəkət gətirər. Və bəzi zatlar bizim həyatımızdan bərəkəti aparar. Bərəkəti ki, apar da hamımızı vurar bir-birinə. Onlardan biri, Həzrət burada günahdır. Vurdu ki, qahi bəzi-bəzi qonaqlar, ləyəzulur rizq, necə bu qarı gün dəyəndə əridir, bəzi günahlar bizə müqəddər olan ruzini əridir. Bizim çoxumuz bu dünyada varıq, qurban olum, yol getmirik. Hər gün, bax, mən hara satacaqam? Mən belə yığdım axırım, nə olacaq? Mən Ağara Fahir müəllimlə bir dəqiqə danışmağım dünya ilə bərabardır. Mən qardaşımla bir dəfə əl-ələ verməyim dünya ilə bərabardır. Mən evdə familiyalarımla oturub bir dəfə məhəbbətli danışmağım dünya ilə bərabardır. Mən hara bir belə qaçıram, nə istəyirəm tutam? Və Həzrət burada bu dünyozda sizə kölgöz kimindir? Nə qəd qaçsız, sən qaç kölgə qaçsın. Sən qaç, kölgə qaçsın.
Axırda özün dayananda görəcəksən, o da dayandı. Buyurdu, o zatlardan biri bahis olar ki, insanın həyatından, ruzusundan bərəkəti götürər. Həzrət buyurdu ki, mən həbəsə, mən əxihil muslimi, hər kəs mümin qardaşından bir haqqı saxlaya verməyir. Hala bu haqq məhəbbət haqqıdır, maldır, nədir? Hər müminin haqqını biz ürəyimizdə saxlasaq, bu onun haqqını özünə qaytarmasak, Allah bizim ruzumuzdan bərəkəti götürər. Odur ki, biz hep sadə misal ərzəyirəm qulluğuza. Adamın qardaşı ilə qardaşın haqqı var, bacı ilə bacının haqqı var, adamın dədi ilə balanın haqqı var. Dünyada biz əgər bu haqqıda özümüzü qorumasaq, xüsusilə mən ərz edirəm, mali haqlarda. Mali haqlarda. Əgər bu haqqı qorumasaq, insanı bir-birinə salacaq. Vaxtı bir-birinə saldı, həyatımızdan bərəkət götürüləcək. Bir insanın evində gündə döyüş olsun, gündə dava olsun, orada bərəkət var. Biz istəyək həyatımızda bərəkət ola, haqları rəayət eləyək. Evdə atanın haqqını rəayət eləyək. Ananın haqqını riayət eləyək. Gör ondan sonra Allah nə bərəkət verir bilə o. Gör Allah nə bərəkət tökür insanın təpəsinə. Dostlarımdan biri, müştəhidlərin birinin övündə özü nəql elədi. Dedi, mən Sovet İrana gələndə o zaman, qoca bir kişiydi. Deyir, atamla ikimizin hesabımız yox idi. Adam haqqı riayət eləsə, Allah adam həyatına bərəkət eləyək. Həsən adlı bir kişiydi, Ələn Hacəsən deyirlər. Atamla bizim hesabımız yox idi. Təmməkidən sığar bağlayıb satardıq sovetlərə. Mən bu günlərin baxdım, gördüm, vəzim çox yaxşı olub. Məkkəyə getməliyəm. Dedim, gedim, yazılım mənə aparsınlar Məkkəyə, sonra utandım. Dedim, utanıram. Mənim adım ola Hacı, bağışda adı Hacı Əbülfəzdir. Mənim adım ola Hacı, dədəmin adı Həsəndir, ona deyərlər Həsən, utanıram Allah. Həq səninkidir, qoy aparım atamı yazdırım. Apardım atamı yazdırım. Ölmərəm, mən də gedərəm biri. Getdik aeroportda. Atamı mindirirdim ki, samolyota geçsinlər Məkkiyə. Orada o məhəllimizin böyük ərbabı vardı, onu gördük. Atama məsxərəzi ilə bax, dedi, Həsən, sən burada nə ilsən? Dedi, gedirəm Məkkiyə. Güldü, sən nəyin vardı gedəsən Məkkiyə? Dedi, Əbülfəz göndərir. Bu ərbab o yana gedəndən sonra gördüm, atama ağlayır. Gözündən adam deyir, yazın yağışı yağan kimin yağışı yağır. Niyə bizim həyatımızdan bərəkət götürürük? Hürmətləri sındırırıq. Həqləri yerinə yetirmirik. Gördüm, ağladı, üzünün dolusu göz yaşısı gəlir. Yaxına gəlmədim, dedim, atamdır, şəhət məndən müqayyədir. Gördüm, dodağının altında deyir ki, Allah, mənim bu oğluma dünyada yaxşılar hər nə verirsən, mənim oğluma da ondan verir. Bərəkətli bir həyat verir. Deyir, Allah biləmə, 7 oğul verib. Oğul deyirlər, əgər deməsəm oturun yerə, heç biri oturmaz. 7 gəlin veribsin, yaman eləmirəm dünyada bir kişinin özür mühəbbətli qızı olsun. Allah indiyə çək biləmə, 80-a yaxın ömür veribsin, bir gün xəstəxana görməmişəm. Bir gün pis işlər sorağıma gəlməyib. Əlimi torpağa vırıram, qızıl olar. Atanın duasından. Fəqət hamısı o bir haqq. Bizlər bu dünyada hamının ömrü keçəcək, heç kəs qalmayacaq və heç kəs də ölümün qabağını ala bilməz. Bizim hamımıza bir pəncərə açılacaq, bu pəncərədən o yana keçməyə. Bəzi insanlara bir pəncərə açılacaq, mömin tamaşaçılarımız kimi. Pəncərə açılanda dünya gözündən düşəcək, olacaq bərəkətli bir həyat, ki, olacaq cənnət, olacaq ənbiyaların huzuru. Bu dünya baxacaq, deyəcək, bura ki, viranıymış. O yana keçməyə sevinəcək. Bəzilərinə də bir pəncərə açılacaq. Pəncərənin qabağında dayanacaqlar. Hey deyəcəklər, get. Rəbbir ceuni ləalli əməli salihən fi matərək. Allah məni qaytər. Məni qaytər. Şahid qayıtdım bir bərəkətdə həyatım oldu. Biləsin, nə deyəcəklər, biz səni yaratmışdıq bərəkətdə olasanda. Sənə bərəkətdi Allah, bərəkətdi Quran göndərdi. Sənə bərəkətdi Allah, bərəkətdi Peyğəmbər göndərdi. Sənə bərəkətdi, Allah bərəkətdi imam seçdi. Sənə bərəkətdi, Allah bərəkətdi bir əqli verdi. Sənə bərəkətdi, Allah hər ozadır ki, insanın dəyərində əsər qoyandı, onları sənə qərar verdi. Amma özün bunların hamısının bərəkətin əlindən apardın. Sən yaranmamışdın ki,
Fəqət gənc olasan, yaşın gedək yuxarı, qocalasan, ondan sonra öləsən. Sənin bərəkətin ayrı bir aləmdədir. Biz sizə bir bərəkətli süfrə açmışıq ki, o süfrədə nələr qoyulub, onların hamısını bir dəftərdə sizə yazıb göndərmişik. O dəftər Qurandır, o süfrə cənnətdir. Süfrənin başında sizi çağıran və dəvət edən Allahdır və peyğəmbərləri də sizə yol göstərən göndərmişik. Amma heyf olsun ki, haqqa baxmadınız və öz həyatınızdan bərəkəti götürdünüz.